Erzi Şahidirdi Əhməd Nağıl İxtisarla. Artıq şagirdlər ədəbiyyat dərslərini oxumaqla yanaşı onları dinləyə də biləcəklər. Hələ ki 5, 6 və 7-ci siniflərə əhatə edən layihə əsasən görmə məhdudiyyətli uşaqlar üçün nəzərdə tutulsa da, digər şagirdlər də bundan rahatlıqla istifadə edə biləcək. Biz ötən tədris ilində 2-ci qrant müsabiqəsində Səsli dərslik adı altında bir layihə təqdim etdik. Layihənin məqsədi görmə imkanları məhdud olan uşaqlar üçün səsli dərslərin hazırlanması idi. İlk variantda 6-cı sinif ədəbiyyat dərsliyinə hazırladıq biz və eyni zamanda layihənin tərkib hissəsi olan səsli dərslik ad saytını yaratdıq və hazırlanmış dərslik səsli dərslik ad saytına yerləşdirdi. Bu il isə 3-cü qrant müsabiqəsində səsli dərsliyin mobil versiyasını, mobil tətbiqini Təhsil Nazirinə təqdim etdik. Burada saytın mobil versiyasının hazırlanması idi. Belə desək, mobil dərslərin hazırlanması idi. Saytı da eləcə də mobil tətbiqdə çox rahat bir şəkildə, sadə bir formada hazırlanıb ki, rahat istifadə edə bilsinlər. İnternetə bir dəfə çıxışları varsa, mobil tətbiqi telefonlara və yaxud sayta daxil olursa, deyək ki, kompüterlərlə, planşetlərlə sayta daxil olursa, bir dəfə internetə çıxışları varsa, orada olan materialları yükləyirlər öz kompüterlərinə, planşetlərinə, telefonlarına və artıq internet olmayan məkanda da çox rahatlıqla dinləyə bilirlər. Bilirsən qəssimi, ey ulu alim, elmdən, zəkadan, idrakdan deyil. Zülmət bir gecədə məşəldir zəka. Elmdir nur salan kör qaranlığa. Bu şagirdlərin nitq qabiliyyətinin inkişafına, nitq bacarıqlarının inkişafına böyük bir töhfə olacaq. Çünki mən özüm ədəbiyyat müəllimiyəm, çevrəmizdə kifayət qədər ədəbiyyat müəllimləri var. Amma biz nə qədər gözəl şeir söyləsək də, hekayə söyləsək də, mənə elə gəlir ki, bədii qiraət ustaları kimi gözəl söyləyə bilmirik. Və ona görə də biz çalışdıq ki, bu dərslərin səsləndirməsində peşəkarlardan istifadə edək. Burada artıq 3 istiqamətdə çalışan mütəxəssislər bir araya gələrək bu dərsləri hazırladı. Yəni ki, IT mütəxəssislər var bunların içərisində, pedaqoqlar var, müəllimlər var, eyni zamanda bədii qiraət ustaları var. Düşünürük ki, davamlı olsun layihə. Təkcə orta təhsil məktəblərinin dərsləri üçün deyil, biz ali məktəb dərslərini də bura daxil eləmək istəyirik.